Ötən həftə Lənkəran rayonunun Xolmili kəndində yaşayış evinə naməlum şəxslərin oğurluq etmək məqsədi ilə basqın etdiyi barədə xəbər vermişdik. Basqın zamanı ev sahibi 67 yaşlı Səfərov Vahab Xalıqoğluna baş nahiyəsindən küt alətlə xəsarət yetirən oğurlar aradan çıxmağı bacarmışdılar. Aldığı xəsarətlərdən komaya düşən Vahab Səfərovun vəziyyəti ağır olduğundan müalicə almaq üçün paytaxt Bakıya göndərilmişdi. Lakin aparılan müalicələrə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. O, ötən gün müalicə aldığı klinikada dünyasını dəyişib. Mərhumun nəşi yaşadığı Xolmili kəndinə gətirilərək dəfn olunub. Qeyd edək ki, hadisədən bir neçə gün keçməsinə baxmayaraq, basqınçıları saxlamaq hələ də mümkün olmayıb. Hadisəni törədən şəxslərin tapılaraq istintaqa cəlb edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Bildirək ki, evinə basqın edilən Vahab Səfərov uzun illər kənd ambulatoriyasının müdiri vəzifəsində çalışıb.